Salam əziz izləyicilər. Bugün daha bir uğurlu nəticəmi sizinlə paylaşmaq istəyirəm. Həsən yüksək dərəcəli miyopiyadan əziyyət çəkirdi. Bizə müraciət etdi və mən dündən ona ekzamer lazer əməliyyatı tətbiq etdim. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Həsən. 13 ildir uzaq görmədən əziyyət çəkirdim. Və 7-ci sinifdə mən bu eynəkdən istifadə edirdim və bu mənə zindan kimi idi bu eynək taxmaq. O günə kimi ki, mən Gülşən xanımla tanış oldum. Sağ olsun, o mənə çox köməklik göstərdi və artıq mənim görməm çox mükəmməldir və hər kəsə tövsiyə edirəm ki, tez bir zamanda Gülşən xanımın yanına yaxınlaşsın.